Xəbər verdiyimiz kimi, Kəlbəcər rayon Yanşaq kəndində yük maşını aşıb qəzada. Ağır xəsarətlər alan Əhmədov Lətif Sürəddin oğlu dünyasını dəyişib, mərhumun və qəzaya düşən yük maşının fotoları sosial şəbəkələrdə yayılıb. Qeyd eləyək ki, mərhum Bakı şəhərində yerləşən xəstəxanalardan birinə yerləşdirilib, lakin həkimlərin göstərdikləri tibbi yardımlara baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.